Şuvalan kəndindən bütün Azərbaycanı salam olsun. Qardaş həmişə, hələ içimə salam. Allah sizə hər bir kəsdə var olasın. Allah uyu olsun, dəstək olsun. Mən bax səni çəkmişəm, sən Şuvalandan bütün Azərbaycana salam deyəmişəm. Bütün Azərbaycana can qurban. Var ol. Üç modelli gəl. Sağ olun, siz necəsiniz? Bir dənəsi 100 manata. Bir dənəsi 100 manatdan. Bravo. Bunu bir ayaqlanacağını göstərə bilərsən? Hə, çox pis, çox dərbəşdirmə. Qaz qalaları, nə qədər desəz vardır. Qiymət nə? Ha, yaxınlaşın, yaxınlaşın bura. Salam, nə var, nə? Sağ ol, Allah canını sağ ol. Hər kəs salamlayıram, sabunçu, torq pazarlar. İnşallah videonun sonuna qədər izləyərsiniz. Videonu bəyənməyi unutmayın. Baxın, keçən həftə Toyuq Pazarın digər kanalımızda paylaşmışdıq. Bu həftə burada paylaşırıq, yəni bu videoda da deyirəm, digər kanalımızın, baxın, ad bölümündə digər kanalımızın adı vardı, Mübariz Emin TV 2. Digər kanalımıza keçin, abunə olun, bazarda çox adam soruşur ki, keçən həftə çəkməmişiz, halbuki çəkib digər kanalımıza paylaşmışıq. Digə satışı da olur, baxın, Azərbaycanın bütün bölgələrinə də göndərə bilirlər, videonun adında da nömrələri olacaq, əlaqə saxlayarsınız. Dərman və vitaminlər olur, Azərbaycanın bütün bölgələrinə göndərə bilirik. Sizdən xahişim olduğu üçün mütləq videonu bəyənin və şərh bölməsində fikirlərinizi yazın. Ödənişsiz olan bir şeydir. Bizə dəstək verirsiniz ki, video daha çox insana geçsin. Keçin sizlər üçün qiymətləri soruşaq. Neçə aydır indi qalır? 30-35. 30-35. Toyuqlar? Toyuqlar 10 manatda. Bazar olsun, qardaş. Vəziyyət nətərdir? Yaxşı olasın. Qiymətlər neçəyədir bunlar da? Bunlar 8 manatı lohman bura, niqorində var, 3 manat 50 qəpik. Yəni çox götürənə 50 dənə, 100 dənə 3 manatdan verir. Ha, yəni elə çox varındır da? Var, var, var. Yəni Balaxan kəndi, boşluq. Balaxanında satır qədər. Hər gün olur da, bax, kimsi gəlsin. Sən nömrədir? 070-936-36-12. Bazar olsun, olur. Qiymət neçəyədir bunlar da? Bunlar qiyməti 5 manatdan verir, niqorilərdir. 4 aylıqdırlar. Liqorun bizdə çox görülmürdü, bu ara yaman çox alıqdı. Çox alıqdı, iyi çox alıqdı. Bu təmizlərdəndir, ya necə? Hə, təmiz, təmizdir, özə tam sağlam. Bütün vaksinlər hər şeydə olunur, buğda canına sağlamış. 5 manat, xoruzdur bunun namısı deyəsən. Xoruz da var, tərə də var içində. 5 manat dedi. 5 manat. Bu birçilər kənd çıxıları. Bunlar şimdi kənd malı. Çəki də 500-600-700-800 arası gəlir, qiymətdə 450-yə. Tam sağlam, bütün vaksinlər hər şeydə olubdur. İstənilən yerə Bakı ərazisinə pulsuz çatdırılma da var. 50-dən yuxarı olanda kənd cüzələri. Nömrə deyirsən? Vol 50-511-82-42. Hazır olsun, hədə. Sağ ol. 6 manatdan qram olaraq nə qədər gəlirlər? 1 kilo. 1 kilo. Eynidirlər onları, nə ya? Nömrə istəyən deyə bilər. 070-340-53-44. Bazar olsun. Ulvan Solu Təpahir. 340-53-44. Bazar olsun. 070. Qaz qalaları, nə qədər desəz vardır. Qiymət neçədir bunlar da? Həftəlik var, 10 günlük var, 8 günlük var. Həftəlik var, hal-hazırda bu neçə günlükdür? Bu 8 günlük. Neçədir qiymət? 9 manat. Cins olaraq nə gedir bunlar? İndadır, kumandı qaldan sonra. İnşallah xeylək vardır. Nömrə deyə bilərsən? 050. 319. 0258. Pazar olsun, qardaş. Ünvan Zabrat da? Zabrat da. Yaş yarımlı xoruzdur. Yaş yarımlı xoruz. 30 manat. Ama bu birisiler? Cütü. Ağların cütü, fərəsi yumurtlayır, cütü verirəm 50 manat. Cütü 50 manat. Bunlardan başqa vardı, bir dən zəhvran olsa? Var, var. Sən de nömrə? 070-656-65-05. Bazar olsun, o da. Sağ ol. Burada, hə.
Bunun yumurtasıdır. Kaz yumurtası. Kaz yumurtası. Kıymet ne için olur onlar da? 1.50. 1 muhat alınacak. Pazar olsun da. Ödekler. Neçe de öderler? 13 muhat. Sağ olun. Vaziyet ne terdi? Neçe de yaponkalar? 50 muhat yaponkalar. Sımatı da var. 3 muhat. 50 manat bir denesi. Yok. Kara poros 50 manat. Poros kara arkasında. Sumatraların cüte 50 manat. Olar herhalde. Pazar olsun burada. Kokunlar ne çaydı? Kokuna 70 manat. Poros kara burada var. Ya bunlar? Bunlar 50 manat. Biri 50 manat. Pazar olsun. Ördekler 50 de yapar mısın? Güzel, bildirsinler. Gel buraya göreyim ağzına şey. Gel buraya. 12'ye biraz. Bak kıymet ne içerdi bunlar da? Tamam, 2 muhat. Yani yeni son buradasın. Bunlar da 1 muhat. Bu boşta. Buramalarda kıymet ne içerdi? 12 muhat. Sultan altın var, astronot altın var. Bunu gösterir. Adam o kadar için. Bak buna atası anası. 120 mahtı, heştet mahtı. Kara koruslar yok değil. Yani nömre değilsin de hemen gelin. Yokum yok. Yokum nömre. Yani bu nömre verilir. Basit anlamaz her bölge. Asıl işi sen görürsün de biz de bir tane onu bacarabilseydik. Tersin işletmemeyi. Kıymetler yaşılbaş orada bir haftalı 2 manat. Bir haftalı 2 manat. Kubanla sürüm katışıdır. O da 2 manat bir haftalı. Bildirçinler yumurtlayan bildirçinler. Bildirçinler. Çaylı. 2 manat 50 de. Gazlar. Gazlar neydi? Gazlar 9. Gazlar 9 manat. 7 de var, 20 de var. Güzeler de fark oldu. Güzeler de fark oldu. Serbiliz. Allah'ın hayırlısı. Değilsen nömrə? Onda qiymətliyi səhsən gətir. Nömrədir? Nömrə 051-463-70. Pazar olsun, hazır. Qiymətlər neçədir bunun nərdə? Qiymətlər bilin 20-yə deyirəm, götürən olsa 18 ilə verir. 20-yə 18 marka, bir dənəsinə? Bir dənəsə, 20-yə aşağı yerə olsun. Sarayını göstərə bilərsən ayağı. Zərəhlidir, balalar da zərəhli verə bilər. Pazar olsun, nömrə deyə bilirsən, hə? Nömrə 050 553 46-23 Şuvalan kəndi. Şuvalan kəndi. Şuvalan kəndinə bütün Azərbaycanın salam olsun. Qardaş, həmişə. Əli içimə salam. Salam sizə hər bir kəsdən. Var olasınız. Allah ulu olsun, dəstək olsun. Nə bax, sənə çəkmişəm. Sən Şuvalandan bütün Azərbaycana salam deyəmişsən. Bütün Azərbaycana can qurban. Var ol. 49-50 yazır. Şuvalanı bütün Azərbaycana salam. Var ol, Allah köməyin olsun. Sağ ol, çox sağ ol. Sağ ol, var ol. Bir dənəsi 100 manatdan. Bir dənəsi 100 manatdan. Buramalar. Bunu bir ayaqlarını göstərə bilərsən? Hə, çox kişi, çox dərbəşdirmək. Yüz manat. Nömrə deyə bilirsən? Nömrə yoxdur. Pazarı göstərək sizə. Gələr müştəri, gəl! Gözəldən mi dişləri? Mahmud dağın yanındayıq. Daha doğrusu yerindəyik. Bilmiyorum, Mahmud dağ burada diyor. Yapın kolar. Çörek yeyildi. Mahmut abi ne diyorsun? Sağ ol. Yaponkalar ne için yedi? Yaponkalar 20 manatta. 20 manatta. 90'lar? 90'lar 6 manat. 6 manatta. 5 manatta 10 manatta. Burada da biraz böyle böğüleri var. Mahmut abi bildirçinler ne için yedi? Bildirçinler de 3 manatta. Pazar olsun. Kıymet ne için yedi bunlar da? Kıymet 20 manatta. Bir denesi 20 manatta. İt doygu, frenç. Mirzə dayın yeridir. Toyuqlar da Mirzə dayındır. Bəli, bəli. Bunlar neçədir? Onlar 11 manat.
11 manattan. Gayet deyinə deyinə deyilir. Hamısı alverçidir. Bir dənə deyil. Malını satan yoxdur. Bazarda alverçi olacaq. Bunlar neçədir ki? 40 manat. 40 manat. İkisi 30 manat. İkisi 30 manat. Abba burada da var toruqlar. Feyillərdir. Mirzə dayının nömrəsini deyə bilirsən? Bəli. De. 050 550 27 77. Hə, bazar olsun ki. Sağ, sağ olun, sağ olun. Siz necəsiniz? Başa necədir? Sağ ol. Neçə idi bunlar? 15 manat. Fizik var orada. 10 manatdan. Bunlar da sizindir ha? Qiymətlər yatan qalar 45 manat. 40 manatdan. Kokinlər 70-ə. 70-ə kokinlər. Burada da var. Bunlar da pastoyanla burada olur. Qazlar 30 manat. Bala qazlar 15 manat. Bala qazlar 15 manat. Ha, yaxşı. Neçə olur lan bu ilan? Şimdi bir dənə baxın. Ha, Brahma cücələrdə 5 manatdan. Hazır olsun. İstən nömrə deyilsin. 055 55 765 765 85 85 23 23. Əlavə cücələr də var ha. Bu cücələr də var, bildirsinlər də var bizdən. 20 20 qəpiyə bu proyekt cücələr. Bildirsinlər də burada. 2 manat 50 qəpi bildirsinlər. Üç modelli gəl, üç modelli gəl. Elçək oxuyanda qəşək başın tüllərin nə qəşəklər də. Nə gedirdi bunlar? Mandalinka. Elçək fərədir də bunları? Bəli, sarı fərədir. Sadə fərədir. 350 manat. 350 manat. Bunlar? Sör ördəyi. 80 manat. Nömrə deyirsən qardaş? 55 774 0464. Bazar olsun. 10 manata qaz balalar. Yumurtlayırlar da bunlar yanacaq. Bunların yumurtasıdır. Bunların yumurtasıdır. Qiymət neçədir bunlar da? 4 manata. Ha, yaxınlaşın, yaxınlaşın bura. Qardaş, hoş gəlmişsən. Salam, nə var, nə? Sağ ol, Allah sənə sağ eləsin. Sağ ol. Cavan mallarımız gəlib ha. Yüksüz də olsa cavandır onlar. Ağ yumurtalayanlardır. Qiymət 4 manat edir. Bəli, 4 manat. 100 dənə istəyənə 350-yə də veririk. 100 dənə, niyə 350? Hə, çatdırmamız da olur ha, belə çıxmaq. Pazar olsun, qardaş, nömrəyə dedi. 070 70 992 992 96 96 ha. 56 56. Bəli. Yumurtasını neçə satsan bundan? Yumurtası 10 köpüyə, 15 köpüyə, 13 köpüyə. Kim neçə istədi verir də? Qadar olsun. Elbayın, koruzu parası. Ha, aşağıdan karakadan çıxdı. Qoyuqlar var bizdə, ana qoyuqlar. Qiymət neçə idi bunun Elbay? 43 manat. 3 manat. Nə gedir bu belə? Saxlan. Bu bir sinə 30-a 40-a. 30-a 40-a. Hindistan çant qoruzları 15 manat. 15 manat çant qoruzu. Hindistanlar tamış kanadır, bronz öyü. Han tamış kanadır. 30 manat. 30 manat. Arçı 35 manat. Çeşi 25 alaf, erkek 30 manat. Ben nömrə deysen? 070 375 41.90 lira. Pazar olsun. Sağ olun. Sağ olun. Yaşa da ördekler neçə dedin? 250'ye ulan. 250'ye. Ulan. Balancı da 5 manat. Pazar olsun yaşa da. Ve böyle 350. Sen de bunlar da. Ulan. Pazar olsun yaşa da. Sağ ol.
Ha, necədirdi bu? Fransızki paraşka dedi qayda. Bura burada başqaları da var. O elçək yəqin də. Ha, elçək çıxır. Halliklər də var burada. Əl boyda. Bunlar da qiymət neçə idi? 10 manat. 10 manatdan. Hətta nömrə deyə bilirsən belə? 050 866 05 30 31 31. Bazar olsunlar. Heyratları belə göstərəcəm sizlərə. Bu da heyratı gedir. Hadi toyuqdur. Qorur. Ha bu necədir də? Heyratıdır. Qiymət neçədir bunda? 80 manat. Bunun neçə yaşı yazadı bu? Yaş yarımında. İstəsən nömrə deyə bilərsən ha. 077 614 46 92. Bazar olsun da. Aşağı yerdə olar. Da qiymətlər neçədir? 12 manat. 12 manat. Hazır olsun. Burada da var. Burada da vardı. Burada da 10. Burdakılar 10 manata. Keçen sefer biri yazmış ki daha səhv deyil. Soruşmuşuq baha deyil. Daha qiymətlər düzdür da yani. Qiymətlər düzdür da. Nömrəyi deysən? 077 636 34 54. Bazar olsun da. Çox götürən olsa aşağıda. Hələ aşağı eləyəsən çox götürən olsa. Çox götürən olsa elə mən ki 10 dənə, 15 dənə, 20 dənə götürən olsa. Bazar olsun da. Sağ. Var ya yani burada çox qoruruz. Yəni balaca çəkmək məsləhətidir.